Salam, hər vaxtınız xeyir olsun, dəyərli dostlar, əziz həmvətənlərim. Haradasa bir ilə yaxındır ki, bu yol əhvalatı çəkilişlərimə ara vermişdim müəyyən səbəblərə görə və yenidən yol əhvalatını çəkmək qərarına gəldim. Bugünkü həmsöhbətim mənim əvvəllər korrupsiyanın generalı olmuş Kamran Əliyevdir. Hansı ki korrupsiyanın generalı olub və korrupsiyanın generalı olduğu zamanlarda Azərbaycanda korrupsiya türyan idi. Yəni bütün korrupsiyonerlər, korrupsiyoner məmurlar şəxsən Kamran Əliyevin belə deyərlər bığının altından keçib, saqqalının altından keçib, bütün korrupsiyonerləri də yaxşı tanıyır və onların nə dərəcədə dələduz, maşenik olduqlarını da çox gözəl bilir, amma bir tədbir görməmişdi. Lakin buna baxmayaraq, indi Kamran Əliyev daha da yüksək vəzifəyə gələrək baş prokuror olur. Və buradan Kamran Əliyevə səslənirəm. Kamran Əliyev, sən şəxsən məni qəbul edib, mənə haqlı saymışsan. Yanında da 3 dənə prokurorum. Və 90-cı illərdə Azərbaycana gəlmiş səsqan salafanı ilə yiyən bir maşennik Alkaş Hazı İbrahim Nehrəmli ilə sən bazarmamışsan. Və mənə haqlı saymışsan, yanındakı prokurorlara da göstəriş vermişsən ki, vətəndaş haqlıdır, vətəndaşın əlində qanunun sənədləri var. Deməli, səni kimi generalların, prokurorların ucbatından məni kimi Azərbaycan ordusunda 4 il qulluq etmiş, bütün qohum əqrəbə müharibə veteranı, şəhid ailəsi olmuş insanlar bu saat Azərbaycandan kənarda yaşayırıq. Azərbaycan həsrəti ilə. Amma səni kimi o posta layiq olmayan baş prokuror, səni kimi Kamran Əliyevlər, oturmuşsunuz Azərbaycanı talayırsınız, haqqını istəyənləri Azərbaycandan küsürüb qırağa çıxardırsınız. Mənim nə işim vardı gəlib düşmüşəm Avropanın çöllərinə? Hə, Kamran Əliyev. Mənim bütün dünyasını dəyişən dərimin məzarları orada. Mənim bütün dostum, tanışım orada. Mənim uşaqlığım orada. Mən indi gəlmişəm Avropanın küçələrində. Buradan haqqımı tələb edirəm. Sənin kimi baş buraxır oradan. Kamran Əliyev, sən məni yaxşı tanıyırsan. Arxada oturan, bax, Rüstəm Yusubov, sizin pul yığanınız. Rüstəm Yusubov da mənə yaxşı tanıyır. Çünki şəxsən Rüstəm Yusubov da mənə qəbul edib, mənə haqlı sayıb. Və mənə deyib ki, sən adam tapmadın, gedib ev almağa, gedib maşennikdən ev almışsan, dələduzdan. Sən bilmirsən ki, o dələduzdan. Mən nə bilim, o dələduzdur. Onun dələduz olub olmamağını sənə kimi prokurorlar, sizi kimi prokurorlar bilir. Və buradan sizə xəbərdarlıq edirəm. Sən təzə vəzifəyə təyin olmuşsan, olmuşsan baş prokuror. Mən sənə boş prokuror deyirəm, sən baş prokuror ola bilməlisən. Çünki sən korrupsiya generalı olmuşsan, Zakir Qarolovun da əl altısı olmuşsan. İndi sən keçmişsən Zakir Qarolovun yerinə. Hansı ki, Zakir Qarolov Dusya oldu da mənə şəxsən 2 dəfə qəbul edib, haqlı saymışdı. Bütün Azərbaycan sistemi, polis, məhkəmə, prokurorluq sistemləri, hamımız bir-birimizlə əlaqəlisiniz. Maşenliklərə də, dələduzlara da siz krişalıq edirsiniz. Çünki bunu sən də bilirsən ki, İbrahim Nehrəmli maşenlik olub. Rüstəm Yusubov da bilir, Zakir Qarolov Dusoğlu da bilirdi. Hamımız bilirsiniz ki, dələduz kimdir, maşenlik kimdir, bir binanı, bir mənzili 5 nəfərə satan kimdir. Çünki hamısından haqq qalırsınız siz. Haqq qalırsınız, burnunuzdan da gələcək. Geçsiniz, bu hakimiyyət gedəcək səni kimlər? Ömürlük həbsxanalarda çürüyəcəksiniz, onda gəlib sizin üzvüzə tüpürəcəm mən. Ya mənim haqqımı alacaqsınız, ya da ki, hələlik sizi gəzdirirəm maşında, Di Familia Fon Diktatoru plakatımı çıxardıb, yay gəlirəcə, məfsum açılıbdır, Əliyevlər, Paşayevləri bütün Avropanın hər yerində gəzdirəcəm, necə ki, gəzdirirdim. Ağıllı olun, o ilk məhəbbəti eşşəyə olan 90-cı illərdə Azərbaycana gəlib, Səsqanı salafanı ilə yiyən İbrahim Nehrəmli kimi maşenlikləri durdurun. Mən yenə deyirəm, 4 il Azərbaycan ordusunda qulluq eləyən adam, bütün qohum əqrəbə müharibə veteranı, şəhid ailəsi. Mənim qardaşım müharibə veteranı olur.
Bizimki mənzilimiz ola ola Kamran Əliyev. Qardaşım dünyasını kirayə qaldığı evdən dəyişibdir. Bunu mən sizə bağışlamayacağım. Bağışlamayacağımı xeyri yoxdur. Zaman gələcək, hamınız cavab verəcəksiniz. Və bu bəzi ağzı göyçəklər deyir, Avropadan oturub oradan bura deyirsən, buradan hora deyirsən. Mən Azərbaycanda da sözümü demişəm, prezident aparatının qarşısında, Qazaqda. Mənim orada da aksiyalarım olub. Bu mənim şəxsi mübarizəmdir. Mən bura siyasəti qatmıram. Və sona kimi də mübarizəmi aparıb, maşenlik kim, İbrahim Nehrəmli alkaşlar kimlərindən haqqımızı alacaq. Facebook, Instagram, TikTok dağılır. Azərbaycanda haqsızlıqdır. Utanmırsan Kamran Əliyev, sən 4 dənə prokuroru çıxartmısan vəzifədən, 4 dənə. Çıxartdığın prokurorlar kimlərdir, bir dənə siyahısına, adlarına bax, gör kimin nə iləridir. Biri şərəfsiz Ramiz Rızayevin qohumudur, Ali Məhkəmənin sədri, Nehrəmli. Biri Azərbaycan polisinin yaman günə qoymuş Ramil Yusubovun qohumudur, İldırımzadə. Biri, nə bilim, kimin qohumudur, biri kimin xalası oğludur. Azərbaycanı talayırsınız. Azərbaycan qalıb sizi kimi adamların umuduna. İlham Əliyev indi təyinat verib. İlham Əliyev, sənə səslənirəm. Deyirsən, hər yerdə korrupsiya, hər yerdə rüşvət. Mən 8 ildə haqqımı ala bilmirəm. Azərbaycandan tutmuş, Avropaya kimi gəlib çıxmışam. Mənim indi 43 yaşım var, 44 olacaq. 8 ildir məni Azərbaycandan didərgin salmış. Mənim nə işim var baba Avropanın küçələrində? Ola bilər Avropa kimə görəsə xoşdur, mənə xoşdur. Mən qayıdıb Azərbaycanımda yaşamaq istəyirəm. Mən hüquqlarımı, haqqımı bərpa eləyib qayıdıb Azərbaycanımda yaşamaq istəyirəm. Nəyə görə mən Azərbaycandan kənarda olmalıyam? Sizi kimlər korrupsiyonerlər, İbrahim Nehrəmli kimi maşenliklər Azərbaycanda at oynatmalıdır. Polisin, məhkəmənin, prokurorun arxasında gizlənib. Bir mənliyimiz olsun, kişiliyimiz olsun. Sizdən pul istəyən var, sizdən yardım istəyən var. Heç olmasa əlimizdə olanları əlimizdən almayın. Bu boyda nefti yiyirsiniz. İsveçrədə 76 dənə sokar var, 76 dənə. Sokarın maşınları gözümün qabağından o yana bu yana gedir. O bizim Azərbaycanımızın sərvətidir. Müharibə veteranlarına, şəhid ailələrinə bir köpük ev vermirsiniz, yardım eləmirsiniz. Verdiyiniz evləri də korrupsiya ilə hamısını satırsınız ona buna. Bunlardan xəbəriniz yoxdur siz. Vaxt getdi Kamran Əliyev. Sən baş prokuror oldun, korrupsiyanın generalıydın. Yenə deyirəm, məni qəbul eləmirsən. Yəqin ki, sən bu videoya baxacaqsan. Sənə çatdıracaqlar. Buradan DTX-yə müraciət edirəm. Müraciət eləmirəm, bir tələb edirəm. Buradan Vilayət Eyvazova haqqımı tələb edirəm. Vilayət Eyvazov, sənə ora təyin edən Ramil Yusubovun küçükləri prezident aparatının qabağında 3 dənə körpə şamın gözü qarşısında məni sürüyə-sürüyə aparıblar. Budur sizin Avropaya demokratiya dərsi keçməyiniz. Hə? Bir İbrahim Nehrəmli ilə ki, bacarmırsınız, siz nə gündəsiniz? İbrahim Nehrəmli Xəzər Adaları adı ilə getdi, 850 milyonu atdı banklara, yarımçıq binaları verdi ora. Ramiz Rızayev kırışalıq eləyir ona, bir də prezidentin qaynatası Arif Paşayev. Harada maşenliklər var, gedir bir ucu çıxır ailənin üstünə. Ona görə də Kamran Əliyev, nə sən, nə Rüstəm Yusubov, nə Dusioğlu Zakir Qarolov, nə o prezident aparatının rəhbəri deyə arxada gedir. Ramiz Mehdiyev, ermənilərin kürəkəni. İkinci dəfə də ölüm xəbəri çıxır, yalan çıxır. Əzrailin də yadından çıxır. Bəs türündə dolamışsa, bizim nə işimiz var Avropada? Avropanın küçələri yaxşı, yaşıllıq. Mən qalmışam burada tək tənha. Dostanı, tanış, əsgər yoldaşı, sinif yoldaşı, qohum, əqrəbə, hamısı qalıb olur, düşmüşük Avropanın küçələrinə ki, Avropadan haqqımızı istəyir. Mənim haqqımı bərpa eləyib, şərəfsiz, ilk məhəbbəti eşşi olan İbrahim Nehrəmlidən mənim ki mənzilimi alıb verirsiniz. Mən də minirəm samolyotə, çıxıb gəlirəm Azərbaycana. Mənim heç kimdən, heç nədən də qorxum yoxdur. Çünki 8 ildir mən buradan öz haqqımı tələb etmişəm, yenə də eləyəcəm. Sənə səslənirəm, sən bunların qara kassasısan, pul yığanısan. Sən də bilirsən ki, İbrahim Nehrəmli maşenlikdir, özün mənə demirsən. O şərəfsizdən mənim haqqımı alın, onun uşaqları gedib İngiltərədə kef eləməlidir. Ad gününə 50 minlik fişək buraxmalıdır, bahalı maşınlarda gəzməlidirlər.
məni kimlərdə əziyyət çəkməliyik? Haqqımızı istəyirik də sizdən. Və sözü yerinə yetirin də. Yetirənmişsiniz çıxın bayra da. Maketsiz orada oturmuşsunuz. Buradakı maketlər bəs eləyir də. Və sözü yerinə yetirin. Koronavirus salmışsınız, camatın 190 manatını da vermişsiniz. Hara açırsan Tərtərdə aksiya, Bərdədə aksiya, nə bilim, Gəncədə aksiya, camat azından qırılır. 5-10 dənə klan oturmuşsunuz, gömrüyü indi yazırlar, gömrükdə bütün hamısı Naxçıvan nehrəmlilərdir. Xeyr ola, 4-5 dənə klan Azərbaycanın talamalısınız, kef eləməlisiniz, oğlanlarımız, qızlarımız, qohumlarımız, hamısı prokuror, rəis, bugün bir-birimizə şeylər ötürürsünüz, nədir o, vəzifələr ötürürsünüz, prokurorun oğlu polis rəisi, polis rəisinin oğlu prokuror, nə bilim, Ali Məhkəmənin sədrinin xalası oğlu prokuror, bəs süründə Azərbaycanın taladır. Daha sizə xəbərdarlıq eləyirəm, o plakatı götürüb yenə düşəcəm Avropanın canına. O qoruduğunuz ailə var, Arif Paşayev, Mehriban Əliyev, İlham Əliyev. Bütün Azərbaycanla, bütün Avropa ilə bir eləyəcək. Bir stop eləyin də. Bir dənə, yenə deyirəm, ilk məhəbbəti eşşək olan kimdir ki, İbrahim Nehrəmli ilə bazarmışsınız. Özünüzə itin sözünü dedirsiniz. Baş prokurorsan çağır yanına dinənə şərəfsiz, camatın evini atmışsan. Get camatın evini qaytar da. Yox, bazarmışsınız, hərəmizə atışın 100 min verin. Mənim pulumu verin də İbrahim Nehrəmli yaxşı olan. Siz oyla bacarmışsınız. Hələ özə 100 min atışın, obşikatör eləyin, deyin ki, ay, yaşadım pulunu verək. İbrahim Nehrəmli ilə bacarmır, o Arif Paşayevin adamı. Başa düşdüyüz məni. Nəysə, oruçluqdur, çox danışa bilmirəm. Sizi də çox yormayayım, dostlar. Bu yol əhvalatı davam eləyəcək. Növbəti dəfə ailəni, İlham Əliyevi, Mehriban Əliyevanı və Arif Paşayevi maşınımda gəzdirəcəm. Onun şahidi olacaqsınız. Və bunun bir nömrəli səbəbkarı da Kamran Əliyev olacaq. Bunun bir nömrəli səbəbkarı da Rüstəm Yusubov olacaq. Zakir Qarolov Dusi olacaq, ermənilərin kürəkəni. Bəs süründə ermənilərin kürəkənləri vəzifələrdə, Yezidi Kürdlər vəzifələrdə, Erməni ilə qohum olanlar vəzifələrdə, İlham Əliyev də çıxır, deyir, hər yerdə rüşvət var. Amma hər yerdə rüşvət olacaq da, bu Zakir Qarolov kimi, Kamran Əliyev kimi, Rüstəm Yusubov kimi klanlar oturublar. Hamısının qohum əqrəbələri, bir dənə baxın, haradadır? Harada villaları, evləri var? Azərbaycanı niyə talıyırlar? İlham Əliyev, sən heç kim vecini almır, səndən o xəbərim var. Mən növbəti videolarımda bu haqda danışacağım İlham Əliyev. Vaxt getdi, Ramazan ayından sonra Kamran Əliyev. Sən baş prokuror yox, boş prokurorsan. Sənə deyirəm, sən mənə qəbul eləmişsən. Ramazan ayından sonra İlham Əliyevin düzəltdiyim o 3 metrəli plakatla bütün Avropanı gəzdirəcəm. Və bunun birbaşa yenə deyirəm, səbəbkarı siz prokurorlar olacaqsınız. Çünki sizi ora təyin ediblər iş görməyə. Kiminsə, kimlərdənsə küllü miqdarda rüşvət alıb, o iş öt bastır eləmək üçün yox. Sağ olun dostlar, imkan daxilində paylaşın. Bu mənim Kamran Əliyevə təbrikim idi və mesajım idi. Sağ olun.